Deməli, dənizin qırağında hasarlanmalar bəs eləmirdi. İsmailadakı Aşıq Bayram su anbarında oliqarxlar hasarlayıb, giriş pulundandır. Hətta maşınsız da keçirsənsə, sən pul ödəyib keçməlisən. Belə. Bura belə deyildi. Bu il olur pullu? Yox. Ne yok? Telefon söndü diye sana Neçə göstermiyorum. ildir? Buranın şeklini göstermiyorum. Ne olup bura? Bilirəm, bilirəm, şəkili var, məndə də var. Hə, düzəltdiyiniz üçün pul eləyibsiz. Kefti, ölkəmiz kefti, hörmətli prezidentimiz, hörmətli məmurlar, aidiyyatı orqanlar. Baxın, hara gediriksə, Şamaxı, İsmailı, fərqi yoxdur, Hacıkənd, Gədəbəy, fərqi yoxdur. Hara gediriksə, hər yer beləcə hasarlı, bağlı. Yəni, pulun varsa ölkədə gəzə bilərsən, pulun yoxdursa otur maşınına çıx geç.